Food Savory yalnız bir catering xidməti deyil. Bu ad, hər gün yüzlərlə insanın süfrəsinə gedən sevginin, zəhmətinin və ustalığın yoludur. Səhər tezdən mətbəximizdə həyat başlanır. Təzə ətin jilet kimi kəsilən səsi, tavadakı ilk cızıltı, qazanın buxarında yüksələn o isti, tanış qoxu, hamısı bir yerdə gündəlik ritualımızın bir parçasıdır. Bizim üçün əsas olan tək bir şey var: təravət. Hər gün seçilən təzə gətirilən ət məhsulları, hər ingredientin göz bəbəyi kimi qorunması və yeməyin bu gün üçün hazırlanması bu bizim dəyişməyən prinsipimizdir. Mətbəximizdə işləyən insanlar sadəcə aşpaz deyil, onlar ənənənin davamçılarıdır. Hər biri qaydalara sadiq, titiz, işini sevən və hər çörək zəhmətidir düşüncəsi ilə yaşayan ustalardır. Arxa mətbəxdəki o görünməyən əllər, onlar saatlarla qazan başında dayanır. Bir porsiyonun belə xətrinə dəyməmək üçün. Hər qarışıq, hər doğrama, hər ölçünü əlinin yaddaşı ilə edir. Food Savory-də hazırlanan yeməklər yolçu kimidir. Hazırlanır, sevilir, səliqə ilə qablaşdırılır və kimə çatacaqsa oraya təmizliyi, dadı, diqqəti ilə gedir. Qablaşdırılan yeməklərimiz həm masaüstü xidməti üçün, həm də yolda olanlar, vaxtı az olanlar üçün ideal şəkildə hazırlanır. Xidmətlərimiz də yalnız bir yerdə deyil. İstəyən üçün yerində xidmət, bütün komanda, bütün avadanlıq, bütün süfrə zərifliyi ilə. İstəyən üçün mobil xidmət. Hara çağırılarsa oraya yetişən çevik və peşəkar komanda və bizim qürurumuz Azərbaycan milli mətbəxi. Plovun ətirindən tut, dolmanın zərifliyinə, kababın köz üstündə aldığı o əsmər rəngə qədər. Milli mətbəximizin inciləri hər gün ya da gün aşırı menyumuza daxil olur. Çünki biz bilirik, bu torpağın dadını sevən çoxdur və biz o daddan imtina etmərik də. Bütün bu əməyin sonunda isə ortaya bir şey çıxır. Səmimi xidmət, təzə yemək, dürüst zəhmət və ənənənin qorunduğu bir dad hekayəsi. Food Savory süfrənizə gələn hər payın arxasında böyük bir ailənin sevgisi, görünməyən bir ordunun zəhməti və ən əsası dürüst bir xidmət fəlsəfəsi dayanır. Dadın yadda qalan tərəfi varsa, biz oradayıq.